Amerika Birleşmiş Ştatları, Türkiyə, Rusiya, Ukrayna böhranı bitməmiş bu həftə dünya Tacikistan, Qırğızistan qarşı durmasına şahidlik etdi. Məsələ burasındadır ki, hər iki ölkə Qalavnoy su paylama məntəqəsi səbəbindən illərdir mübahisə yaşayır. 1988-ci il xəritələrinə əsasən Tacikistana məxsus olan və Tacikistan, Qırğızistan və Özbəkistan sərhəd bölgələrini su ilə təmin edən bu mübahisəli məntəqənin yerləşdiyi ərazidə aprelin 29-unda baş verən atışma onlarla insanın ölməsi və yaralanması ilə nəticələndi. Hər iki ölkə atışmada bir-birini ittiham edir. Tərəflər atəşkəs barədə razılığa gəlsə də bunun davamlı olacağı sual altındadır. Bir sıra ölkələrlə ciddi problem yaşayan Rusiya. Bəllidir ki, bu ölkənin öz ənənəvi təsir vasitələri var. Maraqlıdır ki, Moskva bu vasitəni hər hansı ölkə ilə qalmaqal yaşayanda və ya kimlərəsə təzyiq göstərmək istəyəndə dərhal işə salır. Hər kəsə məlumdur ki, Rusiyada milyonlarla qeyri-qanuni miqrant yaşayır. MDB ölkələri arasında onlardan ən çoxu Özbəkistandandır. Bir müddət əvvəl Rusiya Daxili İşlər Nazirliyi MDB-yə üzv ölkələrin Rusiyada qanunsuz yaşayan vətəndaşlarına iyunun 15-nə qədər ölkədən çıxmaq üçün vaxt verdi. Nəzərə alsaq ki, Rusiyada qeyri-qanuni miqrantların 120 mini azərbaycanlıdır, o zaman bu məsələ bizi narahat etməyə bilməz. Bu insanlar illərdir öz ailələrini məhz Rusiyada qurduqları iş hesabına dolandırırlar. İndi 120 min Azərbaycanlının aqibəti necə olacaq? Ümumiyyətlə, Rusiyanın belə qərar verməsinin səbəbi nədir? Bəzi ekspertlərin düşündüyü kimi təzyiq vasitəsi yoxsa qanunun tələbi? Bu suallara cavabı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov tapmağa çalışıb. Koronavirus pandemiyası başlayandan qonşu dövlətlərlə sərhədlərini bağlayan Rusiya, ölkə ərazisində olan xarici vətəndaşların miqrasiya qaydaları ilə bağlı problemlərinə göz yummaq qərarı vermişdi. Belə ki, Rusiya Prezidenti Vladimir Putinin qərarı ilə pandemiya səbəbindən aviyyələqələr dayandırıldığına və sərhədlər bağlı olduğuna görə miqrasiya qanunvericiliyini pozan əcnəbilərin ölkədə qalma müddəti uzadılmışdı. Koronavirus əleyhinə peyvəndi qeydiyyatdan keçirəndən sonra isə Rusiya qonşu dövlətlərlə sərhədlərini açmağa, aviareysləri bərpa etməyə başladı. Bununla da federasiya arasında yaşama müddəti bitmiş və işləmək icazəsi olmayan xarici vətəndaşlara verilmiş müvəqqəti güzəşdə son qoyuldu. Bir müddət öncə Rusiya Daxili İşlər Nazirinin müavini Aleksandr Qaravoyun MDB parlamentlərarası assambleyasının iclasında Rusiya arasında qanunsuz yaşayan xarici vətəndaşlara İyunun 15-nə kimi vaxt verilir. Açıqlaması isə miqrantlar arasında təşvişə səbəb olub. Bəzi ekspertlər bunu Rusiyanın həmin ölkələrə təzyiq vasitəsi kimi şərh etsə də, Rusiyalı rəsmilər məsələni başqa cür izah edir. Biz bir ildən çox idi ki, Rusiya ərazisində qanunsuz yaşayan xarici vətəndaşların qalma müddətini müntəzəm olaraq uzadırdıq. Lakin indi sərhədləri açdığımız və aviya əlaqələri bərpa etdiyimiz ölkələrin vətəndaşları Rusiyada qanunsuz qala bilməzlər. Onlar ölkəni tərk etməlidirlər. Həmin ölkələr öz vətəndaşlarını geri qaytarmalıdırlar. O ki, qaldı Azərbaycan vətəndaşlarına, Azərbaycan bununla bağlı daim məşğul olur. Rusiya Azərbaycan sərhədində, Dağıstanda düşərgə salınıb. Lakin Azərbaycan-Rusiya quru sərhəddə bağlı olduğundan bunu kütləvi şəkildə həyata keçirmək mümkün deyil. Rəsmi rəqəmlərə görə Rusiyada qanunsuz yaşayan MDB ölkələri vətəndaşlarının sayı 1 milyon 132 min nəfərdir. Siyahıya 332 min nəfərlə Özbəkistan liderliyi gedir. Daxili İşlər Nazirliyinin məlumatında Rusiyada qanunsuz yaşayan Azərbaycan vətəndaşlarının sayının 120 min nəfər olduğu göstərilir. Bəs həmin Azərbaycan vətəndaşlarının aqibəti necə olacaq? Nəzərə alaq ki, Rusiyadan Azərbaycana həftədə 6 aviareys həyata keçirilir. Onun da 5-i Moskva-Bakı, biri isə Kazan-Bakı istiqamətində baş tutur. Aleksandr Vladimirovich Qaravoyun dediyi o məlumat o vətəndaşlara aiddir ki, hansı ki onlar pandemiya dövründə Rusiya ərazisini tərk edə bilməyiblər və Rusiya hökumətinin qərarı ilə həmin insanlar yəni qalırdılar Rusiyanın ərazisində, onlar işləyirdilər. Onlara bu qanun tətbiq olunur ki, yəni onlar rahat 15-nə qədər iyun ayının 15-nə qədər onlar Rusiya ərazisini tərk etməkdədir. Hansı azərbaycanlılar ki, demək, qanun çərçivəsində onların patentləri var idi, yəni işləmə haqqında onların icazələri var idi və onlar işləyirdilər və kim 3 illik icazə almışdı, RVP deyirlər ona və vidnajitizdə, yəni ki, 5 il və daha artıq müddətdə
insanlar yaşayırdı. Onlara bu qanun tətbiq olunmur. Aprelin 21-də Rusiyanın Daxili İşlər Naziri Vladimir Kolokoltsevin adından ölkə ərazisində qanunsuz yaşayan xarici vətəndaşların Rusiyada qalma müddətinin uzadılması haqqında məlumat yayıldı. Beləliklə, xarici vətəndaşlar fevralın 15-dən etibarən 90 gün ərzində, yəni mayın 15-dək Rusiya ərazisini tərk etməli olduqları halda artıq onlara iyunun 15-dək möhlət verildi. Azərbaycan Dövlət Miqrasiya Xidməti isə Rusiyada olan və yaşayan Azərbaycan vətəndaşlarına tövsiyə edir ki, iyunun 15-dək hüquqi statusların legallaşdırılması və güzəşlərlə bağlı müəyyən edilmiş müddətin mümkün uzadılma halları üçün bu ölkənin miqrasiya qaydaları barədə yenilikləri izləsin. Pandemiya dövründə bir çox miqrantların Rusiyanı tərk etməsi şimal qonşumuzun əmək bazarında işçi qüvvəsi böhranına səbəb olub. Xidmət sektoru, nəhəng şirkətlər ciddi şəkildə işçi çatışmazlığı ilə qarşılaşıblar. Zavod уже ровно год как действует ограничительные меры. Artıq bir ildir ki, pandemiyaya görə sərhədlər bağlı olduğundan xarici miqrantlar Rusiyaya gələ bilmirlər. Bu səbəbdən də ölkədə, xüsusilə paytaxt Moskvada əmək bazarında işçi qüvvəsi çatışmazlığı yaranıb. Bunu qış aylarında Moskva küçələrinə baxanda da görmək mümkün idi. Küçələr demək olar ki, qardan təmizlənmədi. Hazırda Rusiyanın əmək bazarında vakansiyaların sayında kəskin artım müşahidə olunur. Statistikaya əsasən Moskvada pandemiya dövründə kuryer və taksi xidmətləri üzrə vakant yerlərin sayı 80, tikinti sektorunda isə 30% artıb. Во-первых, работают они больше. Əcnəbi miqrantlar Rusiyalılarla müqayisədə daha çox işləyib, daha az məvacib alırlar. Onların yaşayışı üçün elə də yaxşı şərait tələb olunmur. Rusiyaya iş dalınca gələn miqrantı ancaq çörək pulu qazanmaq maraqlandırır. Hansı şəraitdə yaşaması deyil. Lakin Rusiyalıya bunu aid eləmək olmaz. Kremlin mətbuat katibi Dmitri Peskov da ölkəsinin miqrant çatışmazlığı ilə qarşılaşdığını etiraf edib. O, Rusiyada iri miqyaslı layihələri reallaşdırmaq üçün əmək miqrantlarının yetərli olmadığını bəyan edib. Rusiya Federasiya Şurasının sədri Valentina Matvienko isə bildirib ki, MDB ölkələrinin əvvəlki əmək miqrasiyası mübadiləsinin bərpası vacibdir. Bu isə o deməkdir ki, Qərbin siyasi və iqtisadi sanksiyaları ilə üz-üzə qalan rəsmi Moskva ölkədə daxili əmək miqrasiyasının zəif olduğunu və iqtisadi böhrana səbəb olacaq əmək miqrantı çatışmazlığı məsələsində MDB ölkələrindən asılı olduğunu yaxşı başa düşür. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya Bürosu, xüsusi olaraq İTV Xəbər Yekun üçün.